Hayır ola. Al günü mübareğe yatan. Neçe kerem size demişim ki, benim ad günüm bugün değil, sabahtı. Anam hemşe bugün qeydiliyerdi, ona göre de enleneni bozmadık. Özüz bilersiz. Benim için artık fark yoktu. Ancak el erin ki, ölüm günümü çaş baş salmayasız. Bu ne sözdü ata? Ölümden niye danışırsın? Çünkü vaktiyle senin rahmetli ananın bıraktığı tarihi sahfi düzeltmeyden ötürü. Ben ad gününde ölmeyi fikrindeyim. Yaxşı da ata. Hamı 8'de gelecek. Bütün uşaqların evlerin yanında olacak. Elim elimde gelecek. Aferin uşaqlar. İndi mənə diqqətlə qulaq asın. Mən bacardığınızı öyrətdim. İndən sonra deyəcəklərimi isə siz özünüz nail olmalısınız. Hər bir melodiyanı çalanda siz onun məkanında təsəvvür eləməlisiniz. Çaldığınız hər not, hər səs məkanda öz yerini tapmalıdır. Əgər çaldığınız öz yerini tapsa, deməli siz dinləyicilə müəyyən ovqat yarada biləcəksiniz. Yox, əgər tapmasa, onda bu barədə danışmağa belə dəyməz. Budur əsas məqsəd. Deməli, siz melodiyanı çaldıqca məkanı fərq etməlisiniz. Diqqətə baxın. Budaqların, yarpaqların hərəkətini izləyin. İndi isə qulaqlarınızı tutun və baxın. Hə. İndi isə gözlərinizi yumun və diqqətlə qulaq asın. Gözlərinizi açmadan hər eşitdiyiniz səsi onu gördüyünüz məkanda təsəvvür edin. Necədir? Bax, belə. İndi hər çaldığınız not, violonçeldən çıxan səs məkanı fəth eləməlidir. Aydındır? Bəli. Vay, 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 kifayətdir. Gedin evə. Murad müəllim. 5
Musiqinin aranjmanları hazırdır mı? Əlbəttə. 3, 4, 5, 6. Rəna, diqqətli ol. Rəna. 1, 2, 3, 4, 5, 6. Qalanını sabaha qədər çatdıra biləcəksən. Salam. Salam. Payla. Yaxşı. Əzizim Murad mən, sizin mərhum həyat yoldaşınız elə gözəl bir ənənə yaratmışdı ki, onu yaşatmaq bizim borcumuzdur. Bizim ad günlərimiz ikisi də bir günə düşür. Ona görə bilərəkdən sizin ad gününüzü bir gün qabağa çəkmişdi ki, hər ikimiz bir-birimizin ad günündə iştirak edə bilək. Sabahki yubiley konsertində mənim nə qədər melodiyam səslənəcəksə, hamısını ithaf edirəm sizə. Və sizin mərhum xanımınıza. Mən biraz dincəlib gəlirəm. Siz işinizdə olun. Thank you.
Bir seni gözlerim. Gidin eyleşin. Ata, kim yitirmişsin? Kimi yok. Melodyanı. Melodyanı yitirmişim. Melodyanı yitirmeye mümkün değil. Onu unutmak olar. Unutmak? Melodyanı, ben, bu mümkün olan şey değil kızım. Ben onu itirdim. Kızım, karşıyla beni tek bırak. Benden narahat olma kızım. Ben sadece olarak tek kalmak istiyorum. Eli istirdi seni sevindirir. Bağışlayın hanım, siz benim yerimde eyleşmişsiniz. Teze bir şey fikirleşebilmirdin atacan. Bağışlayın, siz Allah bağışlayın. Eyleş, yer ikimize de besel yer. Dertli adam okşuyorsunuz. Belki size bir kömeğin diyebilir. Dert de sözdü. Sen bir düşlü kadın. Tesevvür edip onu sevebilirsen. Hı? Siz ne için bir düşlü kadının fikrini çekirsiniz? Sizdeki Allah'a şükür ikisi de yerindedir, hem de çok güzeldi. Kızım, ben sizin düşündüğünüz kişilerden değilim. Siz de özünüzü göstermek istediğiniz kadınlardan değilsiniz. Görün ne güzel orkestirdi. Her ağaç, her budak, her yarpak özde məxsus hərəkət edir. Onlar bu yaşıl məkanı idarə edirlər. Diqqətlə baxın. Çalışın ritmi tutasız,
ve bu yaşıl məkandakı melodiyanı duyasınız. Diqqətlə izleyin. Siz başka bir aleme düşeceksiniz. Sonsuzluk alemine. Siz rəqqasəsiz. Mən sizi bugün filarmoniyada görmüşəm. Elə mən də sizi bugün görmüşəm. 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. Rena, diqqətli ol, Rena. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. Stop. İlçin, zəhmət olmasa fonogramanı ver. Yaxşı. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. İncə. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4. Rena, yine ne oldu sana? Bağışlayın hanım, siz benim yerimde iyileşmişsiniz. Ben doğrudan da böyle dedim. He. Garibədir. Neçə illərdir ki ben bu parka gelirim. Həmişə de bu skamyada oturmuşam. İndiyə qədər heç kim benim yerimde oturmayıb. Garibədir. Mense. Birinci dəfədir bu parka gəlirəm. Yəqin acdı. Mən də acam. Mən də səhərdən heç nə yeməmişəm. Thank you.
onsuz da benim yübleyim bugün değil. Bu enene rahmetli arvadımdan kalır. Narahat olma, her şey yaxşıdır. Belki biz qayıdıb gələk? Axı yübre istediğimiz kimi keçirdə bilmədik. Yox. İstirahat edin. Mən də yatmağa hazırlaşıram. Hə? Yaxşı ata, dincəl. Səhər gəlib her şey yığışdırarım. Öpürəm səni. Mən də səni öpürəm. Bir salmından evvel ben özümü öldürmek istiyordum. Düzü mən də bayaq parkda sizin kimi həyatımla vidalaşmaq istəyirdim. Niyə? Nəyə görə? Sən özünü yaxşı bir həkimə göstər. Mən elə bir yaxşı həkim tanıyıram. Siz də məni o həkimin yanına aparacaqsınız? Əlbəttə. Laf elə baxındı. O mənim köhnə dostumdur. Qızım da mənim haqqımda Allah bilir ona nələr danışıb. O yazıq da çox narahatdır. Mən sizə çox minnətdaram. Məlum oldu ki, hər şeyə səbəbkar mədənin boş olmasıymış. Adam ac olanda ağlına min cür qara-qura fikirlər gəlir. Sabahınız xeyir. Aç mısın? Sana bir şey taparım. Aa, gittik. Gel işini gör. Ata! Babacığım, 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 babacığım.
Ata! Ata! Ata, haradasın? Salam Zuhra xala. Salam. Bağışlayın, atamı görməmişsiniz, yaman narahatam. Yox kızım, məhər evdə yoxdur. Yox. Məhməd kişi, Muradı görmədin ki? Yox. Murad müəllim 5 dəqiqə bundan əvvəl bir qızla getdi. Hara? Narahat olma kızım, harada olsa indi gələr. Yoxdur, telefonda söndürülüb. Uşaqlar deyir, harası bir cavan qadından gelib. Bərəkallah, Murad kişi. Sən orada neynisin? Qadı, bəlkə kişini rahat bıraxasan, hə? Sənə heç sözüm yoxdur. Atan vəziyyəti səni heç vaxt narahat eləməyib. Mən getməliyəm. Geçin, geçin, aç ağzını, aç. Qurman da verin, qurman da verin. Geçin, geçin, aç ağzını, aç. Qurman da verin, qurman da verin. Jesse, yavaş. Jesse, yaxşıdır, Jesse, yaxşıdır. Jesse, nə?
Sen kahpesin. Jesse, Jesse sakin ol. Geç bu tarafa. Sonya. Sen kahpesin. Ne oldu? Geç tut, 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 tut. Hayır. Geç bir aksığı da geç hamdan yap. Doğrudur, her den sevişmeyim olur. Ama her adamla yok. Hoşum gelen kişi olanda. Ne farkı var? Farkı çoktur. Ama sen böyle şeyleri başa düşmezsin. Sen benim atamdan olmuşsan? Sen demek istiyorsan ki senin atan benim hoşuma gelir ya, yok? Hı? Gelir. Senin atan çok yakışık kişidir. Ama sen ona hiç okşamamışsın. Korkma, aramızda hiç ne olmayıp. Ne özü buna heves gösterip. Ne de benim aklıma böyle bir şey gelip. Aydın meselede neye göre. Yoksa istediğim budur ki, ben onunla yatayım. Haksızlıktı. Ama senin atan tek tənhadır. Özü de bundan əzab çekir. Bəs bu senin vicine değil. Yok. O tənha değil. O tənha değil. Onun oğlanları var, onun kızı var, onun nəvələri var. Biz hamımız onu sevirik. Onu sevmek her şeyden evvel onu duymaqdır, anlamaqdır. Başa düşürsen, yani bunu başa düşmek belə çətindir.
atanın vəziyyəti pisdi. Ona kömək lazımdı. Mən gedirəm. Siz məni gözləyəcəksiniz? Hə, əlbəttə. Yaxşı, gəlin, gəlin. Atan heç vaxt sənin ananı sevməyib. O... Sən nəhərdən bilirsən bunu? Nə istəyirsən bizdən? Nə keçmirsən boğazımıza? Elə bil göydən daş kib düşmüsən başımıza. Mənliyi burada heç nə yoxdur. Necə də olsa... ...yubileydi. Mən onu itirmişəm. Nəyi? Melodiyanı. Mənim çoxdan yazdığım melodiyanı. Hər dəfə də onu yadıma salanda... ...mişarın xışıltısını eşidirəm. Gözümün önündə isə... ...qəribə bir bina canlanır. Budur notlar. Keçib. Sizin bu melodiyanı unutmağınız heç də təəccüblü deyil. Siz yəqin ki, o evi haçansa görmüsünüz, elə deyil? Hə, ola bilər. Əgər indi görsəz, tanıyarsınız, hə? Hə. Bəlkə əvvəl məkanı bərpa eləyək. Onda melodiya özü yaranacaq. Necə? Çox sadəcə. Bütün köhnə evlər şəhərin mərkəzində yerləşir. Bu evi tapmaq üçün şəhəri gəzmək lazımdır. Doğrudan ha. Necə olub ki, bu heç mənim ağlıma gəlməyib. Ancaq, əvvəlcə xəstəxanaya dəyməliyik. Tərpəmin. Müayənəniz qutardır, Rəna xanım. Dura bilərsin. Çox sağ ol. Səndən xahiş edirəm. Diqqətini ondan əsirgəmə. Sən bunu mənə deməyə də bilərdin. Heç nədən şikayətiniz adın yoxdur ki. Utanma, de. Nəsə gözümə bir təhər dəyirsən. Bizi kimi qocalamlarsın, yaxşı deyiblər ki, səhər duranda... Heç yerimiz ağrımırsa, deməli ölmüşük. Eşitmirsən belə bir kəlamı? Mən... ...melodiyanı itirmişəm. Melodiyanı? İnanmıram. Niyə? Sən olasan, özü də melodiyanı itirəsən, bu heç cür mümkün olan şey deyil. Niyə mümkün olmur ki? Çünki sən hər şeyi itirməyə qadirsən, bircə melodiyadan başqa. Hər şey qaydasındadır. Bəli. İndi isə gedək melodiyanı axtarmağa.
Siz ne aktarırsınız? İki mertebeli kadim bir ev. O cür kadim evler burada o kadardır ki. Bəs hansı küçədir? Bilmirik. Bilmirik. Bu rayonda bütün evler köhnədir. Biz her tarafa bakmışız. Axırıncı dəfə o binanı ne vaxt görmüşsün? Bir saat bundan evvel. Bəs harda görmüşsünüz? Eğer görmüşsünüzsə niye aktarırsınız? Şekilde görmüşü. Bəs evin özünü görməmsiniz? Ha, ne oldu? Görmüşsünüz ya yok? Siz nənəm görmüşsünüzsə harda görmüşsünüz? Ne vaxt görmüşsünüz? Elbette görmüşük. 40 yıl bundan evvel. Oo, 40 ilde çok şey değişir. O iller ben burada olmamışam. Çekmeciden soruşun. Ha, ben o binanı tanıyorum. Çekmelerimi silersiniz. Ha, buyurun. O bina düz parkın ortasındaydı. Qabağında da hündür ağac vardı. Onu bizim küçenin en güzel kızı etmişti. O kızdan ötürü çok oğlanlar ölürdü. Ama o hiç kese bakmadı. Öz sevgilisini gözlüyordu. O hoşbaxt adam kim miydi onu hiç kes bilmirdi. O evde sinema raklandırır ha? O sağdı. Kim? O parkın ortasında ağaç əkən kızı deyirəm. O ev söküləndə mən əskərlikdəydim. Qaydanda oradan hamı köçmüşdü. Evin yiyəsi bu evin qabağında öz sevgilisinin şərəfinə ağac əkmişdi. Ancaq kimsə açan səbəb ağacı kəsib. Ona görə də bu evəsinə qalsa qəribə yox. Tənha evdir. Deməli bu evi tənhalıqdan qutarmaq üçün bu ağacı əkmək lazımdır. Amma onu gərək aşıq olan adam əkə. Bəs o ağaç hansı tərəfdə əkilmişdi? Bax burada. Burada? Tapmaq lazımdır. Pöhrə tapmaq lazımdır. Mən indi gəlirəm. Bu nə ağacıdır? Qovaqdır. Götür, peşman olmazsan. Əsl cins ağacdır. Götürürəm. Sen çağırın. Bunu kimin için almışsın? Onun için. Kurtardık. Güzgü kim işildir? Siz o binada yaşayanlardan kimi ise tanıyırsınız mı? Ha, Meryem. O indi birinci Sverdlov 64'te yaşayır. Bak o yolu görürsen düz gedir metroya çıkır. Onların evi metroyla üzbü. Mininle biz doğma bacı kimiydik. O cüreşe bir baş kız dönüp lal dinmez oldu. O mene çok sonralar gözlediği hemen oğlanla yürek dolusu danıştı. O oğlanı hiç kez tanımırdı. Ama ben gördüm ki, mina lap ürəkdən vurulub ona. O ev uçurulanda, mina ağlayıb, heç girmək bilmirdi. Özdə heç yana köçmək istəmirdi. Qorxurdu ki, o oğlan qayıdıb onu tapmaz. Anası güclərə verməsiydi, yəqin elə qarıyıb evdə qalacaqdı. Amma her evinde de yazık hiçbir hafta kalmadı. O sağdı. Ha, o mene. Əliyle yatanda da yazık heyahlıymış. Sonra bir kız oldu. Ama bu da onun derdini yüngülleştirmedi. O ev uçurulanda münafərlere yalvardı ki ağacı yaralamasınlar. Ama bu mümkün değildi. Ağaç düz evin kabağında ekilmişti. Onda
Yazık kız iki eliyle ağacı kucaklayıp dayandı. Ev sökülüp kurtaranacan ağacı bırakmadı. Fəhlələr də çalışdılar ki, oğuza daş kəsək toxunmasın. Hamı oğuza həm kədərlə, həm də heyrətlə baxırdı. Ha, ha, nişan. Yadıma düşdü, nişan. Xahiş eləyirəm, kəsməyin bu ağacı, siz Allah kəsməyin. Xahiş eləyirəm, kəsməyin, yalvarıram sizi, siz Allah... Siz nəyin yersiniz? Bu ağacı kime mani olur? Onu siz bastırmışsınız? Vay, vay! Bu nə bürokrat ya? Yusuf, gidək, sənsiz də köməkçi çox. Axı, bu ağacın nə günahı var? Bu yazığı niyə ağladırsınız? Göz yaşlarına da yazığınız gəlmir. Bari balasına rəhm edin. Bu o idi. O məni tanıdı. Amma mən onu tanımadım. Mən ona nə çox dərd vermişdim ayağıma. Sizin heç bir təqsiriniz yoxdur. Əsas odur ki, siz bu qüssəli tarixçəni xatırlayıb yada saldınız. Və deməli, onun məhəbbəti öz mənasını tapdı. Sizsə məkanı əldə etdiniz. Vaxt yaz gələndə, o gözümüzün qabağında solmağa başladı. Tezliklə yatağa düşdü və bir daha durmadı. Kızım. Biz onun kızı hakkında bir şey soruşmadık. O kadın özü kızının ünvanını dedi. Ne vaxt?
Onunla biz hudafisleşende. Harda yaşıyor? Ha? Burada, içeri şehirde. Allah bilir nece yaşıyor. Belki ona bir kömek lazımdı. Sabah onu tapıp her şeyi öğrenersiz. Mutlak. Ben diyebilmedim ki onu seven kadın benim anamdı. Onsuz da özü bilecek. Hoşbaxt adamsan. Sənin əla atan var. Rəhmətli anam da gözəl insan idi.
Allah rahmet eylesin. Ama... Ama atan onu sevmirdi. Ümumiyyatla bu his ona yad idi. Sen ise tanıştı. Elbette. Bəsdi. Özüne gel. Özünü ağlatma. Sen ananın vaxtsız ölümüne bəraət kazandırmak istiyorsan. Sen özünü təsəlli axtarırsan. Benim anamla işin olmasın. Eşidirsən. Atamı da rahat bırak. Ay oğlum, bura gel. Bu çubuğu o kıza ver, koy eksin. De ki, ben de geleceğim. Mütlak geleceğim. Götür. Biraz anamgilde kalacağım. Ya bir oldu. Konuşlar ne diyecek? Harada görünüp ki üç uşağı atıp gedesen. Uşağlara tozdayı biz istemir. Bizi koyup gedir. Biz daha ona lazım değilik. Senin anan bizim ailemizi dağıtmak istiyirdi. O ancak özü hakkında fikirleşirdi. Yok, düz demirsen. Hayır. Onun günahı yok idi. Bir de ki... Onu gafil yakalayan sevgiyle... Axı o özü de bacara bilmirdi. Hiç yüre bacara bilmirdi. İndi ananın dağıda bilmediğini sen dağıtmak istiyorsan. Onsuz da ananı kömeyleyebilmeyeceksin. Öyle senin de ananı rahmete gidip. Odur ki narahat olmağına değmez. Bəs biz? Thank you.
Demeli sen bilmirsen. Neyi? Sen atanla parkta hiç olmamışsan? Yok. O gün atanla bura gelmiştiniz. Siz kimi saxtarırsınız? Bu ne garip evdi? Mesele burasındadır ki, bu evin sahibi düz kapısının ağzında öz sevgilisinin şerefine ağac ekmişti. Ama haçansa kimse o ağacı kesmişti. O vaxtdan bu ev çok tənha görünür. Tənhalığa son qoymaq üçün burada yeniden ağaç ekmek lazım idi. Ve onu bir cüt aşık ekmeliydi. Bəs kimdir belə bu ağaca ekən o bir cüt aşık? Sizsiz? Ha. Buyurun, geçin. Siz benim adımı hardan bilirsiniz? Rana zəng elədi. Rana? Dedi ki, anasının gözlədiyi o cavan oğlan gələcək. Bu Rana'nın şəkildi. Yox, o Rana'nın anasıdır. Rana anasına çok oxşayır, elə deyil mi? Bu garib ev sökülən də siz de oradaydınız. Ay canım, nə garib ev, əyləş. Bütün bunlar Rana'nın uydurmalarıdır. Rana 4 yaşında anasını itirib. Heç atasının yüzünü də görmüyüb. Onu mən böyütmüşəm. Anası kimi çok kövrək. Her şeyi yüreğine indi de ağılına salıb ki, güya xərçəng xəstəliyi var onda. Buyurun, çay. Thank you.
Aa, dostum. Hoş gördük seni. İç sizinçidir. Ha. Dünən sizin yanınızdadır. Hı. Çok sağ ol. Dünən akşam halım çok pisleşmişti. Huşumu yitirmiştim. Təcili yardım maşınında özümə geldim. Bugün səhərdən öz dostumu axtarıram. Gel bura, gel, al. Aha, bu nədir? Çok sağ ol, çok sağ ol. Fıraq giymişsiniz. Qəribədir. Bugün neyisə bayram edirsiniz. Ha, düz tapmışsınız. Bugün benim ad günümdür. Tənhalıq çok pis şeydir. Dostum, gedin. Thank you.